Prezident İlham Əliyev Mərdəkan-Zuğulba avtomobil yolunda yerüstü piyada keçidinin açılışında iştirak edib. Bu yerüstü piyada keçidi tikilərkən ətrafdakı yaşayış massivi, məktəbin mövcudluğu, insanların daha çox yolun bu hissəsindən istifadəsi və digər amillər nəzərə alınıb. Keçid Prezident İlham Əliyevin imzaladığı sərəncama əsasən Bakı şəhərinin və onun qəsəbələrinin sosial-iqtisadi inkişafına dair dövlət proqramı çərçivəsində inşa edilib. Bu piyada keçidinin layihəsi İtaliyalı dizayn təxəyyülünün məhsuludur. Konstruksiyaları isə yerli mütəxəssislər hazırlayıb. Keçidin ümumi uzunluğu panduslarla birlikdə 180 metrdir. 3 dayaq üzərində tor şəkilli metal konstruksiyadan quraşdırılmış keçidin orta hissəsinin uzunluğu 52 metr, eni 4,5 metrdir. Piyada keçidi bir-biri ilə 57 dərəcə bucaq altında kəsişən 39 polad halqadan yığılıb. Dövlət başçısı bu layihəni başqa yerlərdə də tətbiq etməyi tövsiyə edib. Belə keçid bizdə olmamış. Olmamış. Birinci proyektdən başqa yerlərdə də istifadə edə bilərsiniz. Rahat hərəkət üçün keçiddə beynəlxalq standartlar nəzərə alınmaqla panduslar quraşdırılıb. Pandusların mailliyi 8 dərəcəyə bərabərdir. Bu da hərəkət məhdudiyyətli insanlar üçün uyğundur. Əvvəlki piyada keçidlərindən fərqli cəhət ondan ibarətdir ki, burada əlil insanlar və uşaqların bu keçiddən keçməsi üçün pandus formasında, yəni pilləkən marşsız və eskalatırsız hərəkət yaratmışıq. Bu da yeni beynəlxalq standartlara uyğundur.